O Moskvadan məndən kömək istəyən uşağı əlindən alınan şəlalənin elçisi. Bəli, o hansı ki deyirdi, Slavyanka kəndindədir. İki uşaq əlindən alınıb. Gəl studiyaya, gəl. Gəl. Yazıq qız görünəd. Gəl, gəl. Gəl, iki uşaq əlindən alınıb. Gör qızı. Sənin əlindən uşaq alanda niyə tutub onların nəyisə? Öz də elə bil boksdur, hə. Məşğul. Tək olub da əllərindən gələ bilmir, öhdələrindən gələ bilmir. Qərib ölkədə. Danış Fəridə. Mikrofonu götür. Şəlalənin dedikləri doğrudur. Bəli, hamısı doğrudur. İndi sənin başına gələnləri denə. Mən döyüb evdən qovub, iki uşağımı da əlimdən alıbdı. Necə dözürsən? Necə olubdu ki, qızım, bircə saniyə deyən. Necə oldu? Bax, biraz danış. Həyəcanlama, mən bilirəm, çox stresdəsən bu dəqiqə. Birinci dəfə kamera önündədir. Mən ailəm məcbur elə veribdi, uzaq qohumuydu. 16 yaşım olanda nişan oldu, oktyabr ayında nişanımız oldu. Dekabr ayında məni qaçırdı, ondan sonra yanvar ayında toy elədilər. Yanvarın 14-ü toy elədilər, 18-i mənim 17 yaşım tamam oldu. Sonra Rusiya apardı. 2017-də biraz Rusiyada yaşadıq, sonra mən orada tək idim, yaşaya bilmirdim. Mən ona xahiş elədim ki, Azərbaycana göndərsin. 2018-də mən Azərbaycanda olmuşam. 2018-in fevral qızım dünyaya gəlib. Ondan sonra da 2019-da təzədənlə mən göndəriblər məcbur Rusiya. Mən getmək istəmirdim, dedim ayrılıram. 2018-dən ayrılmaq istəyirdim, ailələr qoymadı. Uşaq var, barışın, söz söhbət olmasın. Məcbur barışdırdılar, göndərdilər Rusiya. Uşaqlar gələndə sənlə idi? Bir dənə qızım mənlə idi. 2018-də qızım var idi, mənlə idi. 2019-da qayıdıb yolladılar Rusiya. 2020-ci ilin fevralı oğlum dünyaya gəldi. Oğlum dünyaya gələndə ürək qüsuru dünyaya gəlmişdi. 3 aylı olanda ürək əməliyyatı oldu. Məndən xəbərsiz uşağıma əməliyyat elətdirdi. Vay, vay, vay. O uşaq... Ay Allah, bunlar necə insandılar? Ha, bunlar nədilər, nə yeyirlər, nə içirlər? Səməslə qidalanmayan o uşağı anadan ayrı xəstəxanaya qoydu. İki həftə mən gözümün yaşını döymüşəm ki, uşağımın yanına apar. Uşağı görüm nə? Aparmıyıbdılar. İki həftədən sonra mən gedmişəm xəstəxanaya, uşaq xəstəxanadan çıxardanda mən qayıdıb deyir ki, əməliyyat olubdu. Xəstəxanaya qoyduğuma sapasaqlam uşağı belə hərəkətsiz, səsi çıxmır, mən qayıdıb veriblər. O uşağı mən 2 yaşına kimi baxıb böyütmüşəm. Sonra da o insana yalvarmışam ki, dolanan bilmirik də, aramızda 18 yaş fərq var. Hazırda o insanın 41 yaşı olur, mənim əli 23 yaşım var. Bunlar da deyəsən herədilər, hə? Mən də dedim. Onların da 12 yaş fərqi var. Dedim də, görürüm. Aha, bir saniyə. Mən o insana yalvarmışam ki, uşaqlarımı ver, çıxım gedim, səndən yaşaya bilmirəm. Qısqanslığa görə döyür, söyür, geyimək kimi hər şeyimi qarışırdı. Bilirdi ki, mən ailə qurmadan şalvar giyinirəm. O insan mənə dedi, geyinmə, 5 il mənə, o deyənlə durdum, oturdum, geyinmədim. Hər şeyi o deyənlə durdum, oturdum. Yenə də dolana bilmirdik. Hər dəfə qadağalar, qısqançlıqlar, döyülmək, söylmək. Adicə eltimlə bizim heç bir problemimiz olmuyor. O iki qardaş bizi düşmən eləmişlər ki, siz danışmayın. Biz qapı qonuşu ola-ola danışa bilmirdik. Planlı işlər görürlər, dəhşət. Yəni, ortada mahiyyət nədir? Qeyri-insani davranış. İndiki günü mənim oğlum orada ürək əməliyyatı olduğuna görə 30 min pul alır. O uşağın puluna görə vermək istəmir. Uşaqlar yanında deyə onu müharibə aparmırlar. Mən istəmədiyim halda mənim uşaqlarım Rusiya vətəndaşlığı alıbdır. Dəhşət, dəhşət. Hə, oranın vətəndaşlığı müharibədən yayınır. Bəli, müharibədən yayınmalıdır. İkinci uşağa 650 min pul verirlər. Mənə dedi, vətəndaşlıq al, pul alaq, ev alaq. Mən də dedim, vətəndaşlıq almıram, sənə güvənmirəm. Mən vətəndaşlıq alsam, sən Azərbaycan vətəndaşlığından çıxardıb, burada saxlayasızan. Ona görə vətəndaşlıq almadım, indi 650 min pul ala bilmir. Mən burada məhkəmiyə müraciət eləyəndən sonra gedib orada məhkəmiyə müraciət eləyib ki, uşaq ona qalsın, o devlətin pulunu da bu alsın. Dəhşət. Sadəcə maddiyyata görə uşağı yanında saxlayır. İndi neçə müddətdə uşaqlarını görmürsən? Keçən ildən bəri mən uşaqlarımı görmürəm. Bəs necə dözürsən, ay qızım bu? Dözə bilmirəm. Mən evrə çıxmaz dedim, ama mənim ailəm qoymadı evrə çıxmağa ki, bir abırçılıqda çıxmaq, xoşluqla əl eləyək. Əmilərimə yalvardım ki, nə olar, kömək eləyin. Əmmə oluruz ya da ona yalvardım, kömək eləyin, uşaqlarımı alın. Mənim göz yaşlarıma baxmayaraq, icaz kömək eləyə eləmədi. Bunu da yoldaşın fotosunu bir qoyun, bir kömək. Əmrəm, kızdan anadan bir şəkil odur ki, o uşağın təzdindən
əməliyyat ola bilər. O uşaq orada nə zülüm verir, nə inirlər bilmirəm. Mənə deyirsən, uşaqdan ayrı zalıyıb dəli eləyəcəm. Tək məqsədi uşağını mən yandırmaqdır. Mən ayrılmırdım, sən ayrıldın. Ona görə mən sənin uşaqlara həsrət qoyacağım. Sən özün ayrılmışsan ondan. Bəli, məndən ayrılmaq istəmirdi. Amma uşaqlara görə, amma sən ora ərə getmişdin, yox, deyir, özüm ayrılmışam. Neynə məlidir? Amma sən ailə orada qurmuşsan, xoş gedəm, qoy xarq edəm. Neynə məlidir? Kirimə axıra qədər deyim. Bu ailə qurmuşsansa, uşaqlarından ayrı qala bilmirdinsə, əvvəla uşağınla, qızınla gəlmişdin bura. Getməyədin. İkinci uşağı dünyaya... Zorla göndərdim. İkinci uşağı bilirəm, ikinci uşağı dünyaya gətirmişsən. Təzən deyirsən ki, o mənə deyirdi, şalvar geyinmə, onu geyinmə. Geyinmirdim. Geyinmirdim. O nə deyirdi, mən onunla otururdum. Uşaqlarının bugünkü gündə gəlib burada oturub sızlamaqdansa, elə onsuz o yaşlı kişini indi görürdün. 5 ildən sonra bildin ki, bunun yaşı bu qədərdir. Yaşına görə demirəm, xasiyyətə görə dolana bilmirik. O insan bütün günü... Dolana bilmirdin, ay qurban olum sənə. Nə deyirdim axı, xanım? Mən ayrılıb gəlmişdim. 2018-də yalvardım, anladım ki, göndərməyim. Sənin uşağını əlindən almanı mən pisləyirəm. Ən pis şeydir. Anadan... Mən uşağımın keyimini yıxıb çıxırdım var ki, mən onları qəbul eləmirəm. Etməyim. Əvvəla yəni deyirəm ki, sən uşaqlarını getmişdinsə, mən uşağımın geyimini yəni evdən gəldim, getmişdim. Yox, gözə bilmişsə. Getmişdi ki, məzlum kimi qabağında baş əysin, Elnurə xanım. Xoş gedəm, qadının haqqı var, hüququ var. Ailəlikcə məqsəd olur ki, uşaqlara afinlər, uşaqlara aliment verməsinlər. Çünki bilirlər ki, qadın uşağı aparsa aliment alacaq. Onların məqsədi birinci ilə quld olar, uşağı da düşünür. Ay Xəyalə xanım, qurban olub, 16-17 yaşında qızı götürür kətdən anası 40 yaşında kişiyə verir. Bunu verəndə görmürdülər, sonradan ayıldılar, görmürdülər ki, indiki vaxtı da mənə deyirlər ki, ayrılma, barış, get yanına. Amma orada döyülən, söyləm mənəm. Məni evdən çölə çıxardım, əxlaqsız sözlər deyir ki, çıx get çölə deyil. O insanla yaşamaq mümkün onda be, kızım, onda o ikinci uşağı niyə dünyaya gətirirdin? Çünki oğlan uşağı istirdi. Dedilər ki, uşaq doğsun, bəlkə onlar yaxşı olar. Onlar şərt kəsib ki, Rusiya vətəndaşıdır, ona pul verəcəklər. Pul verir, pul verir. Ayın Nurak Hanım, neynəsin istərsəməz bir yerdə yaşayanda uşaq olacaq da. Eşitmədin, Səlalə dedi ki, mənə deyirdilər, üçüncünü də dünyaya gətir. Çünki üçüncü uşaqda torpaq da verir Rusiya hökuməti. Deyir ki, Şəlalə deyir ki, mən üçüncünü dünyaya gətirmədim deyə, ona görə məni döyür bu atdılar bayda. Şəlalənin danışıqları, Şəlalə danışıqları. Mən bu verilişin içindəyəm, çox xaric edirəm, hər şeydə yaxşı qulaq atıram. Adicə öz millətimizdə olan qadınlarla danışmayın, parka çıxırsınız, parka çıxın gəlin. Biz ancaq orada tuşlaq həyatı yaşamışıq, biz orada normal həyat yaşamamışıq. Normal həyatımızı yaşamışıq. Bu qardaşların psixoloji problemi. Bəli, o insan əsəbləşəndə gözü heç nəyi görmür. Dəqiq, bəs bunlar nə işlə məşğuldur? Orada özlərinin geyim mağazası var. Bir dənə geyim mağazası açıblar, bir qırıq pulları var deyə özlərini elə bilirlər ki, hər şey eləyə bilərlər. Ancaq pulla hər şey eləyə biləcəklərini düşünürlər. Yəni, bu qızın əlindən uşaqlar niyə alınır bu Şəlalə? Bilmirəm, mən Şəlalə ilə əlaqəmiz yoxdur. Mən oradan gələndən bəri heç kəsindən əlaqəm yoxdur. Mənim uşaqlarımı ayrılmaq istədiyimə görə məndən aldı ki, mən sən gedirsənsə uşaqları vermirəm. Uşaqlara da Rusiya vətəndaşlığı alıb ki, mən vermeyeceğim. Sən uşaqlarına zülüm verir qaynana. Bilirəm. Mən ona görə dözə bilmirəm. Mən o insana zəng edib yalvarıram ki, o uşağa zülüm eləmə. Onun anası uşağı döyür. Mənim qızıma öyrədirlər ki, sən anan pis deyil, sən ananı istəmə. Keçən dəfə uşaq xəstəxanada olanda mənə görüntülü zəng edib. Deyir, uşaqlar səni it yerinə saymır, səni istəmirlər. Oğluma qayıt deyir, o kimdir? Uşaq qayıtdı, dedi ki, mamadır. Mama deyəndə o işə pərd oldu, telefonu qayıtdı, mənim üzümə bağladı. Elə bir uşağın yadından çıxacam mən. Uşağı məndən soyutmaq üçün gecə yanında yatırdırdı. Oğlum ağlayıb gəlib mənim qucağımda yatırdı, mənim qolumdan yatırdı. Bir il çadır, mən uşaqlardan ayrı rəy partidir. Rusiyaya getmək istəyirəm, mən hədə qorxu gəlir ki, bura gəlsəm başını oynatacam, mən çıxıb orada gedə bilmirəm. Uşaqlar Rusiya vətəndaşı deyə, diasporumuz deyir, gəlib burada vətəndaşlıq alıb, uşağını alıb yaşaya bilərsən, amma o insan məhədə qorxu gəlir. Bacan qadınına bu cür münasibət bəsləyən oradakı o kişilərə salam verən varsa onlara deyirəm, ayıb olsun sizə. Ayıb olsun sizə. Bir Azərbaycan qadınına münasibətinə baxı. Uşaqları əlindən alınıb, gül kimi qızdı, əxlaqı yerində, geyimi yerində, davranışı yerində, ayıb olsun sizə. Ayıb olsun.